Bugün size çok maraqlı bir metal olan indium haqqında danışmaq istəyirəm. İndium kimyəvi elementlərin dövr sistem cədvəlində 3-cü qrupda, qalyumdan aşağı hissədə yerləşir. Görünüşünə görə o parıltılı metaldır. Havada səthi oksidlə örtülmür. Çox yumşaq olduğundan indiumu asanlıqla dırnaqla cızmaq və bıçaqla kəsmək mümkündür. Əgər bir əlimizə qalyum, o birinə isə indiyum götürsək və onları bir-birinə sürsək, sürtülən hissədə maye ərinti əmələ gəlməyə başlayacaq. Həmin mayədə 75,5% qalyum, 24,5% isə indiyum olur. Bu qarışığın ərimə temperaturu təqribən 15 dərəcə selsidir və otaq temperaturunda o maye halda olur. Ərinti şüşəni yaxşıca isladaraq gözəl güzgü əmələ gətirir. Yeri gəlmişkən bəzi avtomobillərdə işıq sistemlərinin güzgüləri, yəni faranın daxili hissəsi məhz indiumla örtülür. Əgər pambıq çubuğu bu ərintiyə batırsaq, biz metalik marker əldə etmiş olarıq. İndiumun ən maraqlı xassəsini sizə nümayiş etdirmək üçün mən ondan hazırlanmış nazik bir lövhəni əridəcəm. Təmiz indiumun ərimə temperaturu 157 dərəcə selsidir. Bu metaldan asanlıqla heykəlciklər düzəltmək olur. Alınan plastik kütlə çox yumşaqdır. İndiyum olduqca yumşaq olduğuna görə dişlə bir parçasını qoparmaq mümkündür. Əlbəttə onu dişləmək yaxşı bir his deyil. Çeynənməsini qudronla və ya yumşaq plastmasla müqayisə etmək olar. İndiumu əyməyə çalışsaz, onun özünə məxsus xırçıltı səsini eşidəcəksiniz. Bu xırçıltı səsi metalın daxilində kristalın deformasiyası nəticəsində meydana gəlir. Element öz adını indium alovda indigo rəngində yandığına görə alıb. İndium çoxsaylı ərintilərin tərkibinə daxildir. Onun birləşmələri isə elektronikada öz istifadəsini tapır. Xüsusilə də sensorlu ekranların istehsalında geniş istifadə olunur. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə Mübarizə layihəsi çərçivəsində tərcümə edilib.